iki dünyalıq yatdı mənə. Şərbəti ağuludur fani cəhanın, sənanın. Şərbətindən nuşudarı umma, zinhar istəmə. Sənindir? Bir əmin mərhəm bulunma, zeynəsim üçün bugün. Qapa hoş etmə bu sirri, keşmi əsrar istəmə. Tərki dünya deyilsən, nəsən? Şair hərdəm xəyal olur. Dərviş. İstibdad səni də sındırdı, ey xaliq insan. Mən körək deyiləm, dərviş. Sınmaram. Pardon bu qulağımı. Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. İstəkli tamaşaçılar, bugünkü verilişimizi İmaməddin Nəsiminin 600 illiyini bilirik ki, bütün Azərbaycan yox, bütün Türk dünyasında yüksək səviyyədə qeyd olunur. Elə bununla bağlı artıq bizdə ikinci dəfədir ki, gecənin sehrində verilişi İmaməddin Nəsimiyə biz həsr edirik. Qonaqlarımı sizlərə təqdim edirəm. Bizim hamımızın sevimlisi gözəl aktyor və bu yaxınlarda prezidentimizin gözəl bir fəxri adına layiq görüldü. Nadir Xasiyev, akademik musiqili deməli teatrın aktyoru, əməkdar artist adını aldı. Ürəkdən sizi təbrik edirəm Nadir müəllim. Buna layiq idiniz. Bir daha təbrik edirəm. Və bizim həmişə daim ata və iki oğul bizim verilişimizin daim bəzəyi və qonağı tez-tez olur. Elay Xasiyev, Səməd Xasiyev. Hər biriniz xoş gəlmişsiniz, dəyərli qonaqlarım və bizim hamımızın çox sevdiyi gənc, gözəl səsi ilə hamımızın qəlbinə yol tapan, könülləri fəth eləyən Abgül Mirzəyev. Siz də xoş gəlmişsiniz və Abgül, zəhmət olmasa bizim o dəyərli musiqiçilər də özünüz təqdim eləyərsiniz. Buyurun, təqdim eləyin, mən öz sözümə başlayayım və siz... Mikrofon. Mikrofonun birinin zəhmət olmasa, yaxa mikrofon yoxdur mu? Buyurun. Axşamınız xeyir olsun. Mən də sizləri salamlayıram, televiziya tamaşaçılarını salamlayıram. Çox sağ olun dəvətinizə görə Nadir müəllimlə bir yerdə və onun övlədləri ilə bir yerdə bizi dəvət eləmişsiniz. Bir daha sağ olasınız və mən də istərdim qeyd etdiyiniz kimi musiqiçi dostlarımızı salamlayıb və təqdim edim. Tarda Ələsgər Məmmədov, kamançıda Xəyyam Məmmədov, bir-birindən dəyərli sənətkarlarımızdır. Nərman. Və Naharada Nərman. Nərman qardaşımız. Nərman qardaşımız, bəli. Hər biriniz xoş gəlmişsiniz. Mən sizi ilk dəfə gördüyümə görə bir daha deyirəm, keçmiş bizim gözəl Ramazan bayramımız oldu. Bir də hamınızı təbrik edirəm. Və dəyərli tamaşaçılar, bildiyimiz kimi ölkə rəhbəri, böyük mütəfəkkir, şəhid şairimiz İmaməddin Nəsiminin anadan olmasının 650 illiyi münasibəti ilə 2019-cu ili Nəsimi ili elan edib. Bununla bağlı həm ölkəmizdə, həm də demək olar ki, türk dilli ölkələrində və ümumiyyətlə bir çox yaxın şərq ölkələrində deməli bu tədbirlər yüksək səviyyədə keçirilir. Bu yaxınlarda Qusar rayonunda da Heydər Əliyev mərkəzində demək olar ki, Azərbaycan Milli Elmlər Akademiyasının Ədəbiyyat İnstitutunun birgə təşkilatçılığı ilə Nəsimi poeziyasında Kamil İnsan modeli mövzusunda elmi praktik konferans keçirildi. Bundan başqa ən gənc ali təhsil ocağı olan Azərbaycan İlahiyyat İnstitutunda da Nəsimi fenomeni adlı elmi konferans keçirildi. Keçirilən belə tədbirləri sadalamaqla vaxt, zaman, demək olar ki, çatmaz. Və ol yəqini sən güman etmək dilərsən.
nə gözəl. Bizim rejissora təşəkkür edirəm ki, gözəl bir az-az da olsa gözəl roliklər hazırlayıb. Yəni söhbət əsnasında onlardan da əlbəttə belə zövqlə baxacağıq o roliklərə. Nadir müəllim, bax bu gün xeyli vaxtdır ki, biz söhbət eləmişik ki, siz gözəl bir Nəsimi, İmaməddin Nəsimi ilə bağlı, o bizim şəhid şairimizdir, onunla bağlı gözəl bir, əliboş gəlməyəcəksiniz, bir hansı səhnəmi hazırlamışsınız, kompozisiya hazırlamışsınız, ay sağ ol. O, bax, onu hazırlayan, ümumiyyətlə, bir çətinlik çəkmədiniz. İcazə versəz, Dirşad xanım, mən bəzi məqamları qeyd edeyim icazənizlə və istəyirəm sizi salamlayan və sizin simanızda bizi seyr edən bütün tamaşaçıları mən salamlayam və düşünürəm ki, bugünkü gün bizim üçün də çox belə elə bir gündür ki, yəni Nəsimi haqqında söz demək, onun yaradıcılığına müraciət eləmək hər bir deyək ki, qəlbində, mənəviyyatında insanlığı yaşadan, insana qiymət verən, dəyər verən hər bir insan üçün çox önəmlidir, çox gərəklidir. Və bu günlər siz qeyd etdiniz, eyni zamanda mənim də həyatımda, yaradıcılıq həyatımda çox böyük xoş hadisələr oldu. Ötən ay, may ayı mənim həyatımda ölkə prezidentimiz Cənab İlham Əliyevin iki sərəncamı ilə mənim həyatımda tarixi bir hadisə çevrildi. Yəni, mən 10 mayda prezident mükafatına layiq görüldüm və ayın 25-də, yəni may ayın 25-də mən Respublikanın əməkdar artisti fəxri adına layiq görüldüm. Və istərdim ki, mənim uzun illər yaradıcılıq fəaliyyətimə, səhnə fəaliyyətimə verdiyi qiymətə görə cənab prezident İlham Əliyevə mən təşəkkürümü bildirəm öz adımdan, ailəmiz adından. Və düşünürəm ki, bu təkcə mənə verilən qiymət deyil. Eyni zamanda bizim teatra, hansı ki, mən çalışıram orada, Azərbaycan Dövlət Akademik Musiqi Teatrına verilən qiymətdir. Bütövlükdə teatr sənətimizə verilən qiymətdir. Və mən fürsətdən istifadə edərək elə bizim teatrın rəhbərliyi, Əli Qismət mənim başda olmaqla kollektivi salamlayıram. Bizi seyr edən bütün insanları salamlayıram. Və doğrudan da düşünürəm ki, son zamanlar teatrların inkişafında doğrudan da çox böyük addımlar atılır və bizim teatrımızda bu yaxın zamanlarda akademik statusu aldı. Bu, eyni zamanda aktyorların maddi rifah halının yüksəlməsi deməkdir. Eyni zamanda teatrın maddi texniki bazasının yüksəlməsi deməkdir və eyni zamanda səhnədə olan hər bir yaradıcı insanın öz potensialının daha da onun ortaya qoyması üçün real imkanların açılması deməkdir. Çox sağ olun, təbrikə görə. Bax, bugünkü kompozisiyadan. Danışacaq, bəli, danışacaq. Ümumiyyətlə, Nəsimi 650 ildir ki, deməli, bütün əsrləri fəth eləyib gəlir, yəni əvəzsiz bir şairdir. Nəsimi deyir ki, Töhvəyəm pakizə cövhər, laməkanın xasiyəm, aləmül qeybəm, vücudəm, həm onun dəryasiyəm. Yəni, Nəsimi öz müasirlərindən onu fərqləndirən bir sıra cəhətləri var ki, onu deməyə ehtiyac var. İmadəddin Nəsimi hürufi bir şair idi. Yəni, onun müəllimi deməli, Nəyimidən bu dərsi almışdı və bu ideyalar isə 10-cu əsrdə Həllaz Mənsurdan gəlmişdi. O demişdi, ənəl həq, həq mənəm. Və bu təlim, ezoterik təlim deyirlər, yəni idraş, insanın özünü idraş dərk etməsi, onun ruhu aləminin bir ilahi qüvvələrlə bağlı olması, əlbəttə bu Nəsimin poeziyasının əlbəttə ki, ruhundadır, canındadır. Nəsimi, deməli, Allah Təalanın ən böyük simasının insanda təcəllə etdiyini deyirdi. Yəni, ən gözəl sima, ən gözəl xoş sifət Allaha məxsusdur və o həmən sima, həmən Allaha məxsus olan sifətlər eyni zamanda insanda təcəllə edir. Yəni, Nəsiminin əsas ideyası bax bu idi. Ey cəmalın qulfu Allahu əhəd, surətin nəxşidir Allahu səməd, zülfün bir ucu əzəl, bir ucu əbəd,
ta şeytan olmuş Hüsnünlə mən lasəcəd. Yəni Nəsimin poeziyasında başdan ayağa qədər onda Quran ayələrindən zəngindir və Nəsimini öyrənmək bir də ona görə müəyyən dərəcədə bir çətinlik yaradır ki, Nəsimi poeziyası Quran kərimdən çox bağlıdır. Yəni onun poeziyasında, onun şeiriyyatında Quran ayələri var. Yəni Quran ayələrini bilmədən əlbəttə ki, Nəsimini oxumaq çox çətindir. Nəsim haqqında ümumiyyətlə danışmaqla bəli, bitən deyil. Bəli, bitən aylarla bu verilişdən danışaq, bu bitən deyil. Bəli. Amma çalışaq ki, bəli, iki daha saatda həm bu gözəl bir kompozisiya hazırlamışsınız, əlbəttə. Bəli. Bizim Elay, Səməd, bizim Avgül Mirzəyevin ifasında da gözəl mahnılar eşidəcəyik. Bax, o kompozisiyadan göstərək. Bəli, göstərək. Bir neçə deməli kompozisiyamız var. İndi ilkin olaraq Avgül deməli Nəsiminin qəzəlinə yazılmış mahnını ifa edəcək və muğam ifası da olacaq və arada biz Nəsimi qəzəllərindən də səsləndirəcəyik. Buyurun. Yardan ayrılmıştım ben cahan.
Bağrımı qan eylədi acı fərağın Gəl yetiş Eylə bir vəslət Şərabı xoşubarım Hardasan Firqətin xari məni gör kim Nə məcruh eylədi Ey gözün ərgiz Həbibi gülzarım Haradasan Çayları Şri Lankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şri Lankada emal olunub və qablaşdırılıb. Bu
Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən, hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, dəyərli tamaşaçılar, bax, Şirlankanın istehsal etdiyi cihan çayı dağ plantasiyalarından yığılıb, gözəl bir formada qablaşdırılıb, təbii formada bütün mətbəxlərin şahı deyək və hər dükana gedəndə mən şəxsən soruşuram, maraq çünki, bir cihan çayı istəyirəm, deyirlər, artıq cihan çayı bizdə çox alınır, yoxdur. Və elə mən də xahiş eləyərdim ki, cihan çayından bütün dükanlara çox paylanılsın ki, alıcılar yəni əliboş qayıtmasınlar. Və cihan çayı elə biz də birazdan içəcəyik ki, əhval-ruhiyyəmiz daha çox gözəl olsun. Nadir müəllim, mən onu deyim ki, öncə Abgül Mirzəliyevə dərin təşəkkürümü bildirirəm. Doğrudan da o ifa, yəni həqiqətən insanı deyirək məni məndən aldı. Bax, elə bir ifa oldu. Təşəkkür edirəm. Mən bu təşəkkürü siz eləməsəm günahkar olardım. Çox təşəkkür edirəm və bilirik ki, doğrudan da Nəsimi öz poeziyası ilə deməli sülhü, tolerantlığı ömür boyu müdafiə eləyib. Yəni cəzaya məhkum edildikdə də onun ideyaları, poeziyası, tolerantlığı və sülh naminə çağırışları heç zaman aradan qaldıra bilinməyib. Heç kəs onu aradan qaldıra bilməyib ki, o elə ona görə də Nəsiminin əsərləri öz aktuallığını da bu gün də qoruyub, saxlaya bilir. Və indi neyməyək? İndi nə hazırlamısınız? Artıq Elay görürəm, artıq hazırlaşıb. Onu mən qeyd eləmək istəyirəm ki, biz hər ikimiz, yəni biz aktyor ailəsiyik də, bir evdən əgər bir neçə deyək ki, aktyor varsa, o aktyor ailəsi adlanır. Səməd mənlə akademik musiqili teatrda çalışır, o da xeyli illərdir orada işləyir və xeyli sayda rollər oynayıb. Elay isə Sumqayıt Dövlət Dram Teatrının aktordur, eyni zamanda Azərbaycan televiziyasının əməkdaşıdır, salisidir. Və bu yaxınlarda elə Sumqayıt Teatrında Nəsimi ilə bağlı böyük bir layihə həyata keçirilir. Elə özü danışsam, mən hesab edirəm ki, daha... Mən Elaya baxıram, Allah uzun ömür, can sağlığı versin bizim gözəl xalq artistimiz Rasim Balayevə. Onun lap gəncliyini oxşatdım. Bilmirəm, indi təhməmi oxşadıram, yoxsa? Bəli, elə bir şey formalaşıb, mən elə fürsətdən istifadə edərək ekran vasitəsilə bizim kino sənətimizin canlı karifeyi Rasim Balayevi biz salamlayırıq. Allah ona can sağlığı versin. Əlbəttə, Nəsiminin tanınmasında, Nəsiminin sevilməsində, Nəsimi kinosunun xüsusən də Rasim Balayevin əlbəttə xidmətləri həddən ziyadə böyüdür. Yəni, Nəsimin şeirlərinin o avazla, o gözəl deyilməsi əlbəttə ki, Rasim Balayevin ifasını sevilib. Bəli, yadımıza düşür. Gözüm önünüzdə, bəli, canlanır. Buyurun, buyurun, nə hazırlamışsınız, hansı kompozisiya, nə formada, söz sizindir. Axşamınız xeyir olsun, bir daha mən də salamlayıram bizi izləyən tamaşaçılarımızı. Bu əynimdə gördüyünüz geyim Nəsiminin geyimidir, onun formasına bənzədilmiş bir geyimdir. Sumqayıt Dövlət Dram Teatrında Nəsimi obrazını mən canlandıracam, bizim böyük bir tədbirimiz olacaq, layihəmiz var. Onu həyata keçirəcəyik. Yəni, bu verişə də bunu geyib gəlməkdə məqsədim budur ki, biraz da o ruha köklənim, biraz da o, belə deyək, o şövqə mən, o forma... Onu yaşayayım. Bəli, onu yaşaya bilim. Təbii ki, bunu yaşamaq üçün tək geyim deyil, insanın böyük daxili ona imkan verməlidir ki, o özünü orada hiss eləsin. Və bu günləri də burada bu mövzu ətrafında bizim birləşməyimiz doğrudan da böyük bir məsuliyyət, böyük bir qürurdur. Atam Nadir Xasiyev çox geniş qeyd elədi başlanğıcda Nəsimi haqqında və Səməd Xasiyev buradadır, Abgül buradadır, bizim dəyərli musiqiçilərimiz buradadır, hər birinə təşəkkür edir və bizim burada
Ey özündən bixəbər, qafil, oyan kompozisiyamız var. Onu tamaşaçılarımıza təqdim eləmək istəyirik. Buyurun, elə tamaşaçılarımız da çox həsrətdə qalmasın. Cahan mənəm, mən. Mən həqqə məkan. Məkan mənəm, mən. Mən həqqə məkan. Məkan mənəm, mən. Mən ərşlə fərşi kafinunəm. Mən şərh-i bəyan, bəyan mənəm, mən. Mən şərh-i bəyan, bəyan mənəm, mən. Surət-i mənidə həkəm, həq. Mən həqqi əyan, əyan mənəm, mən. Mən həqqi əyan, əyan mənəm, mən. Mən cümlə cəhani kainatəm. Mən dəhr-ü zaman, zaman mənəm, mən. Mən dəhr-ü zaman, zaman mənəm, mən. Səni bu hüsnü cəmal ilə, kəmal ilə görüb, qorxdular həq deməyə, döndülər insan dedilər. Səni bu hüsnü cəmal ilə, bu kəmal ilə görüb, qorxdular həq deməyə, döndülər insan dedilər. Ey özündən bir xəbər qafil oyan, həqqə gəl kim həq deyil batil oyan.
sən sana dər yar, sən var ey könül yar istəmə. Yar dildar olsana, sən yar dildar istəmə. Kimdən istərsən vəfa? Bivəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bivəfa aləmdə sən yar vəfadar istəmə. Bivəfa aləmdə sən yar vəfadar istəmə. Həbsəm olub bihudə gülsüz, yedə gülzar istəmə. Bihudə gülzar istəmə. Bivəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bivəfadır üçün bu aləm, kimdən istərsən vəfa? Bivəfa aləmdə sən yar vəfadar istəmə. Yar vəfadar istəmə. Bivəfa aləmdə sən yar vəfadar istəmə. Bivəfa aləmdə sən yar vəfadar istəmə. Cihan çayları Şrilankanın ən yüksək bağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şrilankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən, hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, Cihan çayı, bax bu dəqiqə dəyərli qonaqlarımın hər bir kəs Cihan çayı içdilər, bir qədər də əhval rüyələri gözəl oldu. Dəyərli ev xanımları, dəyərli xanımlar, fərqi yoxdur, ev xanım olsun, iş adamı olsun, Cihan çayından hər gün gözəl, pür rəngi bir çay dəmliyin ki, ailədə, məclisdə əhval rüyəniz gözəl olsun. Dağ plantasiyalarından yığılıb, gözəl təbii bir formada qablaşdırılan cihan çayı bütün mətbəxlərin bəzəyidir. Bəli, biz də cihan çayı içirik ki, Nadir müəllim, əhval ruhiyyəmiz gözəl olsun və öncədən sizin bu kompozisiya doğrudan da gözəl bir formada hazırlanıb. Hər birinizə dərin təşəkkür edirəm. Elə bizim dəyərli musiqiçilərimizə də təşəkkür edirəm. Gözəl müşayiət edirlər. O cümlədən Abgül Mirzəliyev. Nəysə, bugün Abgülün gəh adını, gəh familiyası səhv deyirəm. Allah özü qorusun. Və onu deyim ki, elə ki, bax, sizin bu ifanızdan, bu kompozisiyanızdan sonra mən bir söz demək istəyirəm. Ümumiyyətlə, şərqdə, şərq aləmində mərdlik, fədakarlıq və iradə rəmzi hesab olunan ustad şairimiz, o bizim bilirik ki, şəhid şairimizdir. Xurafatçılıq tərəfindən nə qədər ona zülm olunsa da, dara çəkilsə də, bu insanın dərisi soyulur, amma öz sözündən dönmür. Və elə buna görə də məsləki uğrunda faciəli ölümü böyük sənətkarın ədalətindən dönməzlik bir simvola çevrilir. Və doğrudan da İmaməddin Nəsimi həyatda çox əziyyətlərə məhkum olunur. Amma bugün 650 ildir ki, keçir, yenə də onu görə necə qürurla, fəxirlə biz yad edirik. Nəinki biz bütün türk dilli ölkələrdə, misal üçün, bu yaxınlarda, bayaq da dedim, Qazaxıstanda dövlət ona böyük formada onun 650-liyini qeyd elədi və bir çox ölkələrdə artıq qeyd olunur. Bu da doğrudan da qürur vericidir. Elə bu ildə Azərbaycan, elə bizim özümüzdə 2019-cu ili bizim ölkə başçımız Nəsimi ili elan elədi. Bugün sizin də bu gözəl kompozisiyanız doğrudan da
o deyirlər, tüklərim tikən tikən oldu. Bax elə mən sizə qulaq astıqca tüklərim tikən tikən oldu. Var olun. Buyurun. Çox sağ olun. İndi növbə. O bir, növbədə nə var? Növbəti bizim indi bir parçamız olacaq. Bilirsiniz, Nəsimi, yəni onun düşüncələri, təfəkkürü sufizmdən, sufilikdən deyək ki, başlamışdı və sufizmdə müəyyən qollar ki, yaranmışdı. Onlardan biri də hürufi məktəbi idi. Onu da qeyd etdim, Fəzullah Nəimi idi. Yəni onlarda nə idi? Onlarda bilirsiniz, yəni nəfsi nəsibindən uzaqlaşıb Tanrı nəsibinə qovuşmaq. Yəni bilirsiniz, insan nəfsi belədir ki, insan daima onunla mücadilə aparır. Yəni deyirlər ki, insan nəfsi sülhü olmayan bir savaşdır. Yəni haqqa qovuşmaq, nəsimdir, həq məndədir. Yəni Tanrıya məxsus olan ən gözəl sifətlər məndədir. Onun üçün deyirdi ki, hər kişinin sorma əslin izzətindən bəllidir. Söhbət ürfan görənlər xidmətindən bəllidir. Bunu Füzuli deyib. Nəsiminindir. Füzulinindir. Həqqi taala elm içində, çünki sima həm dedi, hər kişinin üzünə bax, surətindən bəllidir. Dərvişin pirin sormaz dedilər, adət deyil, arifana bir nəzər sal, kisvətindən bəllidir. Ey Nəsimi, nağdını nadan əlinə vermə kim? Kim qiymətindən bilir, qiymətindən bəllidir. Mən üzr istəyirəm, mən elə bilirdim, bu hər kişinin sorma nəslin izzətindən bəllidir. Söhbət, ürfan olanlar xidmətindən. Mən bunu Füzuli bilirdim. Cövhəri dana bilir, qiymətindən bəllidir. Bir telefon bağlantımız var, ona cavab verək. Alo. Alo. Alo, alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, axşamınız xeyir olsun. Kiminlə danışırım? Axşamınız xeyir olsun. Axşamınız xeyir, özünüzü təqdim edin. Mən Axşamdan danışıram. Nadir müəllimin qardaşıyam. Böyük qardaşım. Mən gözəl. Sizin hamınızı salamlayıram. Var olun. Arzgül müəllimi salamlayıram. Nadir qardaşımı, onun ballarını salamlayıram. Sonra orada bütün ansamblı salamlayıram. O ansamblı üzvlərin müşahidəsi tarzını salamlayıram. Çox gözəl, möhtəşəm bir veriliş oldu bu. Biz hamımız baxırıq. Axşamdan sizə çoxlu salamlar göndəririk. Doğrudan da Nəsimin poeziyası çox böyük qüdrəti var. Bu günləri bu veriliş beləsinə yetdi. Hamımız çox maraqla ona tamaşa edirik. Çox gözəl hazırlanıb bu veriliş. Elə musiqi əsərləri var ki, o ifa olunanda ayaq tərpənir. Elə musiqi əsərləri var ki, o ifa olunanda baş tərpənir. O insan duyğulanır, fikrə gedir. Bax, bu mənada, bu mənada bir daha sinamızı salamlayıram. Bütün tamaşaçılarımızı da, orada iştirak edənlər də, Nadir qardaşımı da, İlahi və Səhmət də salamlayıram. Və gözəl sənətində uğurlar arzulayıram. Həm də ailəniz adından minnətdarlığımızı bildirik ki, mənim Nadir qardaşıma prezidentimiz sağ olsun, əməkdar artıqadı verdi, prezidentin mükafatını verib, ailəniz adından minnətdarlığımızı bildirik. Sənətə verilən qiymətdir bu, sənətə verilən qiymətdir bu, çox sağ olsun. Çox sağ olun, bir daha sizin hamınızı salamlayıram. Çox sağ olun, çox təşəkkür edirəm, var olasınız. Elə biz dansçıları buradan salamlayırıq. Mənim universitetdə nəyə görə deyirəm, Füzulidir. Deməli, mənim müəllimə günahkar demək olmaz, müəllim adı var. O vaxt bizə heç vaxt yadımdan çıxmaz, Füzulidən stat gətirdi və burada özdə onun açıqlaması da var. Hər kişinin sorma nəslin izzətindən bəllidir. Söhbət, ürfan olanlar xidmətindən bəllidir. Bir insan alim ola bilər, bəli, misal üçün. Amma insanlığı sıfır ola bilər. Söhbət, ürfan olanlar xidmətindən bəllidir. Bir insan heç alim ola bilməz, hər hansı bir sənət sahibi ola bilməz. Amma o danışanda baxırsan ki, onun savadı, biliyi ağzından dür tökülür də. Yəni, o kimliyindən asılı deyil. Bunun açıqlaması, amma bizə Füzulinin
sözündən stat gətirib. Bax, o həmişə... O, desin ki, orada, o deyən deyirəm, bayaq ki, axırınca, ey Nəsimi, nağdını naldan əlinə vermək kim? Cövhər dana bilir, qiymətindən bəllidir. Yəni, bu Nəsiminin məşhur bir qəzəlidir. Və indi istərdik ki, bilirsiniz, o dövrdə, ümumiyyətlə, yəni Şirvanşahlar dövrü, həm tarix baxımından, həm ədəbiyyat baxımından çox bir mühüm bir dövrdür. Yəni Şirvanşahlar 1000 il ərzində mövcud olub və bütün dövrlərdə istər orada Məzyədlər sülaləsi olsun, istər Kəsranilər sülaləsi olsun, istərsə də Dərbəndlilər olsun. Yəni İbrahim Xəlil ki, o Şirvanşah idi, onun dövründə Nəsiminin poeziyası həddən ziyadə aşmışdı bütün sərhədləri. Çünki o dövrdə Şirvanşahın özü sənətə böyük qiymət verirdi. Hələ Nizami dövründə o Şirvanşahı haqqında yazırdı ki, Nizami, bir də ki, Şirvanşah o baş hökümdər, Şirvana İrana olmuş şəhriyar. O rütbə verəndir, nemət verəndir, şeirə, sənətə qiymət verəndir. Ya onun üçün də Şirvanda, Şamaxda əlbəttə bu şairlik vəhlə gəlir, Tanrı tərəfindən bir vergidir, amma eyni zamanda onu inkişaf etdirilməsi təbii ki, o cəmiyyətdə ona dəstək olmasa, dayaq olmasa, onun inkişafı o qədər də üzdə olmaz. Yəni Nəsiminin burada Şirvanşah İbrahimlə görüşü var. İstəyirik ki, biz onu balaca bir episod kimi təqdim eləyək. Buyurun. Üzünü məndən nihan etmək dilərsən, etmə gil. Gözlərim yaşım rəvan etmək dilərsən, etmə gil. Yandırırsan könlümü eşqində, məlum oldu kim, anı rüsvayı cəhan etmək dilərsən. Etmə gil. Çünki eşqin məskənidir könlümün viranəsi, həsrətani məkan etmək dilərsən. Etmə gil. Çün yəqin bildi Nəsimi eşqini oldu qəni, ol yəqini sən güman etmək dilərsən. Etmə gil. Fəth eləyərək, bugünümüzə yetişən Nəsimi vətəndaş bir şair idi. Təqiblərə, təziqlərə məruz qalan şair öz əqidəsi uğrunda apardığı mübarizəyə bitib tükənməyən vətən sevgisini bayraq etmişdi. Hər vəçlə bu qəsiblərə, işğallara qarşı dayanmaq onun həyat amalına çevrilmişdi. O Şirvanşah İbrahimlə görüşündə də öz əqidəsindən bir addım da olsun geri çəkilmədi. Verdiyim sözə, bağladığım əhdə xəyanət etmədim. Mən verdiyim sözə, bağladığım əhdə xəyanət etmədim. Şirvan xalqı üsyan edib, kasıb bir rəncbəri taxtda oturtdu. O vaxtdan mənəm Şirvanşah, Şirvanşah İbrahim Xəlil. Günaydın şahım. Eşidirəm. Ustadımızın məramı səninlə ittifaqdır. Teymur Ləngin əsarətindən qutarmaq üçün, Azərbaycanı Şirvanın təhdi himayəsində cəmləşdirmək üçün biz sənə kömək etməyə hazırıq. Ümdə şərtimiz, şah və şahın bahadırları gərək hürufi elminə sinad etsinlər. Yəni deyirsən, haqqı danaq? Əksinə, şahım, fəzlin kitablarını mənimsəsən, həqiqəti fəhm edərsən. Əgər Allahın birliyində deyilsə, bəs hardadır həqiqət? Cümlə aləm
Özü Allahdır şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xəlq etmək qüdrəti var. Mən şahım. Qılınc tutan əl lazımdır mənə. Qılınc tutan əl lazımdır mənə. Fəzlin elminə istinad etmədən döyüşə bilmərik. Döyüşərsiz, məğlub olarsız. Bəs İskəndər Zülqərneyi neylə qalib gəlirdi? O ki, sizin elmə talib deyildi. Bəs Sultan Bəyazid, Teymur özü? İskəndər kimi Teymur da, Bəyazid də böyük sərkərdələrdi. Amma əskərləri acizdilər. Necə? Dünyanı fəth eləyən əskər aciz? Əskərin gücü qılıncda yox, əqidədə olmalıdır. İnsan öz əqidəsi uğrunda mübarizə aparmalıdır şahım. Onların etiqadları Qurandır. Quransa deyir, insan aciz xəlq olunub. Öz iradəsi yoxdur, yəni heç bir şeyə qadir deyil. Bəlaya düçar olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki, Adəm din kitablarının yazılmasından çox qədim dövrlərdə mövcud olmuş həmin xaliq zərrələrin bəndəsindən yaranıb. Yəni, insan özü xaliqdir, amma cəhalət üzündən bunu bilmir. Elmə vaqif olub, öz xilqətini dərk edənlər deyillər. Həq taala insanoğlu özüdür. Belə insan yenilməzdir şahım. İnsana etiqad et. Deyirsən, sizin kitabları oxusam, dönüb Allah olaram? Ədalətli şah, iki qat Allahdır. Siz həqiqət deyə-deyə dini laf kökündən vurursunuz. İnsanın Allah olması gülünc xülyadır. Daima günah içində olan insan xaliqi bəşər ola bilməz. Ey özündən bir xəbər, gəl haqqı tanı, səndədir. Gəl vicdan şəhrinə seyr et, gör anı, səndədir. Mən nəvəçlə deyəm haqqı ki, səndən ayrıdır. Çün gözümlə görmüşəm, haqqın nişanı səndədir. Bülbülü qüdsisən, ayrı gülüstan gözləmə. Seyrə çıx, ruhul əminin gülüstanı səndədir. Ey Nəsimi, məntiqü teyrin bəyanın eylə kim? Bilələr simurğı qafin, aşiyanı səndədir. Çox sağ olun, çox təşəkkür edirəm. Ne bilmirik, tamaşaçılarımız təbii ki, qiymət verərlər, dəyər verərlər. Qiymət verərlər. Amma biz ürəyimizdən gəldiyi qədər Nəsimi və Şirvanşahın o səhnəsini canlandırmağa çalışdıq. Çox gözəl, çox gözəl canlandırdınız. Gözəl bir kompozisiyaydı. Mən tamaşaçılarımızın da adından bilirəm ki, mən öz tamaşaçılarımı bilirəm. Məni sevən tamaşaçıları, bu verilişi sevən tamaşaçıları bilirəm ki, onlar bu dəqiqə hansı əhval ruhiyyədədir. Onlar, siz təsəvvür edin ki, bu dəqiqə əgər o qiymət yazırlar, bal yazırlara, ən yüksək bal elə siz dəyərli qonaqlarım üçündür. Bir telefon bağlantımız da var. Alo. Axşamınız xeyir olsun, Dilşad xanım. Axşamınız xeyir olsun. Kiminlə danışırıq? Qoşqardır, Göyçaydan. Buyurun, Qoşqar müəllim. Doğrudan da Azərbaycan mədəniyyətinə böyük dəfələr vermiş Azərbaycanımızın əməkdar artisti Nadir müəllimi başda salamlayıram.
çox hörmətli Səməd müəllimi, Elay müəllimi, Abgül müəllimi salamlayıram. Və bilərsiniz ki, bax budur Nadir müəllim məktəbi. Eşq olsun Nadir müəllimə. Allah Nadir müəllimi qorusun. Və Səmədi, Elayı, Abgül müəllimi eşq olsun. Mən fəxr edirəm. Çox sağ ol, Qoşqar müəllim. Çox sağ olun. Var ol. Qoşqar müəllim də mədəniyyət sahəsində, insaniyyətdə olan bir insandır. Çox gözəl bədii qiraət ustasıdır. Yaradıcı bir insandır. Çox sağ olsun ki, bu məqamda vaxt tapıb zəng edir və öz ürək sözlərini, sevincini bizlə bölüşür. Elə ki, vaxt məqam deyirik, mən də vaxtı almayım. Çünki gözəl bir kompozisiyaya mani olmaq özü bir qəbahətdir. Elə bu arada fürsətdən istifadə edim. Çox qısa iki təbrikim var, onu deyim. Hətta sizin də təbrikim var. Bəli, mən də bir təbrikim var, onu deyəcəyəm. Təbrikləri deyək ki, sonra unutmayaq. Böyük məmnuniyyətlə. Bizim bilirik ki, xalq artistimiz Gülənaq Məmmədovanın bugün doğum günüdür. Bayaq telefon bağlantısı yaratdıq və o bildirdi ki, bugün doğum günümdür. Balalarımla bir dəniz havası almağa çıxmışam. Mən Gülənaq xanımı buradan təbrik edirəm, öpürəm, bağrıma basıram. Gün o gün olsun, ay Gülənaq xanım nəvələrinlə dəniz havasından, bax o dənizin gözəl havasıyla almaq üçün nəvələrinlə çıxasınız. Biz də təbrik edirik. Və Rasimə xanımı da ad günü münasibəti ilə Təzəgül xanım və qızları təbrik edirlər. Biz də bu təbrikə qoşuluruq. Bütün ad günü olanları təbrik edirik. Sizin də təbrikinizi eşidək. Mən də istəyirəm ki, bugün bizim rayonumuzun çox tanınmış ocaqlarından biri olan Seyid Mir Fazil ağanın nəvəsi Fatimə balamızın ad günüdür bu günlər və mən istəyirəm ki, elə efir vasitəsindən Mir Fazil ağanı salamlayam və Mir Fazil ağa başda olmaqla bütün doğmalara gözünüz aydın olsun deyən bugün Fatimə balamızın ad günüdür. Onun nənəsi Mir Vari xanıma göz aydını vermək istəyirəm, təbrik edirəm. Eyni zamanda bir ana kimi Günel xanıma gözünüz aydın olsun demək istəyirəm. Mir Xəyal qardaşımızın göz aydın olsun deyirəm və onu qeyd etmək istəyirəm ki, bütövlükdə bu nəsil nəzabət, bu ocaq bizim rayonumuzda, bizim Şirvan əyalında çox böyük hörmət və nüfuz sahibidir və onlar da bu verilişi mütəmadi olaraq izləyirlər və məndən xahiş etdilər ki, onların adından da sizə mən təşəkkürümü bildirəm. Dəfələrlə məndən xahiş edirlər, mən də onların o təşəkkürünü sizə çatdırıram. Çünki bu verilişin ab-havası, ahəngi o qədər gözəldir ki, o qədər burada yüksək əxlaq, yüksək bir mənəviyyat var ki, verilişlərin ab-havasında. Doğrudan da seyr edən insanlar bu verilişə çox yüksək qiymət verirlər və sizə, şəxsən sizə böyük minnətdarlıq edirlər. Mən də elə bütün, mən təşəkkür edirəm, mən elə o insanlara təşəkkür edib minnətdarımı bildirirəm. Siz də çox sağ olun, Allah sizi var eləsən, doğrudan da bir məktəbsiz. Bir daha həqiqətən sübut elədiniz ki, o ada layiq görülməni doğrudan da elə belə ad verilmir heç kimə. Təbii. Əsl məktəb ad verilir, o sənət ad verilir, insanın o keyfiyyətinə, sənətinə, istedadına ad verilər. Elə siz də bu ada yerindəcə çox sağ olun. Ad aldınız. İnşallah o adlar bizim Avgül Mirzəliyevdir inşallah. O ada gənc yaşında bu gözəl səsə sahib olan inşallah o adın sahibini, o adı daşıyar, sahib olar o ada. O cümlədən Elay, Səməd də. Çünki əsl istedadlı gənclərimizdir. Var olun və doğrudan da mərdlik, fədakarlıq rəmzinə çevrilən o ədaləti ilə dönməzlik simvoluna çevrilən İmaməddin Nəsiminin bugün bütün türkülü ölkələrdə onun bu 650-liyi yüksək səviyyədə qeyd olunur. Eləcə də Azərbaycanda. Bəli. Bu il elə belə olunmayıb Nəsimi ili. Bəli. Bu adı elə belə verilmir. Hər yerdə Nəsimi ili keçirirlər. Bəli. Hər bir bölgədə hara baxırsan hazırlıq gedir ki, Nəsimi ilinlə bağlı bir tədbirimiz var. Elə hər yerdən eşidirik. Bəli. Mən də çalışıram ki, artıq ikinci dəfədir bu bizim bu verilişi Nəsimi gününə həsr edirik və inşallah yay sezonuna çıxmamış hələ yenidən görüşərik Allah qoysa. Növbəti sizin
Mən sizin sözünüzə əlavə olaraq demək istəyirəm ki, bu ümumiyyətlə Nəsimi ili təşkil bu bir belə deyək də səslənməsi gözəl bir hadisə deyil. Eyni zamanda Nəsimi ili olması bizim tövlə cəmiyyətdə çox böyük rezonans doğurur. Xüsusən də mən qeyd eləmək istəyirəm ki, indiki gənc nəsil əgər məsəl üçün Nəsimiyə meyl edirsə, Nəsimini oxuyursa, bu olduqca vacib bir məsələdir. Yəni, yetişməkdə olan gənc nəslin tərbiyəsində bax, bu vaxtında verilmiş bu sərəncam çox böyük rol oynayır. Yəni, istərsiniz, yaşad olan gənclik, deyək ki, artıq zövqsüz, zövqsüz olan o ədəbiyyata yox, amma samballı, klassik ədəbiyyata, doğrudan da əsirləri fəth edib gələn ədəbiyyata meyl edirlər və əgər biz Nəsimini oxuyuruqsa, Sabiri oxuyuruqsa, Mirzə Cəlili oxuyuruqsa, Hüseyin Cavidi seviriksə, deməli biz özümüzü, öz vətənimizi sevmiş oluruq. Yəni, harada elm varsa, harada elm inkişaf edirsə, orada təbii ki, cəhalət, xurafət orada təbii ki, yoxdur, olmur. Olmur. Bəli. Zamanında olub. Bəli. Zamanında vaxtında vermiş. Zamanında olub Nəsimi də öz poeziyası ilə o sülhü, tolerantlığı ömür boyu müdafiə edir. Bəli. Tamamilə doğrudur. Bəli. Cəzaya məhkum edilsə də, dərisi boğazından amma soyulsa əqidəsindən da, dönmədi. Da, əqidəsindən dönmədi. Bəli. O haqqın, ədalətin carçısı oldu. Bəli, elə tamamilə doğrudur. Tamamilə doğrudur. Kimdən istərsən vəfa? Bir vəfa üçün bu aləm, kimdən istərsən vəfa? Bir vəfa aləmdə sən yari vəfadar istəmə. Yari vəfadar istəmə. Gül bulunmaz bu tikanlı dünyanın bağında çün. Bu dünyanın bağında çün. Həbsəm ol bihuda gülsüz yerdə gülzar istəmək. Bu yerdə gülzar istəmək. Dünyanın sevgisi ağır, yükümüş məndən eşit. Dünyanın sevgisi ağır, yükümüş məndən eşit. Nəfsinə yük etmə onu, ey səbri dar istəmək. Ey səbri dar istəmək. İndi ki, sən də bizi kimi sərgərdansan, gəl, qoşul bizə. Allahu Əkbər, ey sənəm, hüsnünə heyran olmuşam. Öhçü güzehdi qaşların, yayına qurban olmuşam. Üzün ol cənnət gülüdür, boyun həqiqət sərbidir. Eşqində mən bülbül kimi, aləmdə daşlan olmuşam. Allahu Ekber, yer sənəm, üstündə heyran olmuşam. Ay göbsü güzəyətdi qaşların, ya yine qurban olmuşam. Göbsü güzəyətdi qaşların, ya yine qurban olmuşam. Kafim mənəm, kafim mənəm, şafim mənəm, ərnim mənəm, heyran mənəm, dərd ilə dərman olmuşam.
Zahid mənəm, Abid mənəm, Asim mənəm, Fasik mənəm, Mömin mənəm, Kafir mənəm, Mən külli insan olmuşam. Külli məkandır ayətim, Kövnü məkandır ayətim, Zati dürür bidayətim, Sən bu nişanla bilməni, Sən bu nişanla bilməni, bil ki nişanə sığmazam. Canı vəhdətəm, şimdi nəsimiyəm bugün, xak ilə yeksan olmuşam. Kövnü məkandan keçmişəm, məni şərabım içmişəm, cananın üzün görmüşəm, başdan ayaq can olmuşam. Davi mənəm, qazı mənəm, Davi mənəm, qazı mənəm, münkir mənəyəm, münkir mənəm, razı mənəyəm, Dağ mənəm, yazı mənəm, mən külli dövran olmuşam. Mən külli dövran olmuşam. Mən külli dövran olmuşam. Gəh çıxmışam İsa kimi, çərx üstündə oturmuşam. Gəh çıxmışam İsa kimi, çərx üstündə oturmuşam. Gəh varmışam, gəh varmışam Yusif kimi, Misirdə sultan olmuşam, olmuşam. Fəzli Bismillahirrahmanirrahim, Surətin lövhündə yazmışdır qədim, Həqqi mütləq sənsən, ey fəzli əzim, Ey üzü cənnətü firdövsü nəyim. Heyran olmuşam, Vəsminə ulaşalı can olmuşam. Əqli sığmaz, gənci pünhan olmuşam. La məkan təxtində sultan olmuşam. Nagahan bir şaha düşdü könlümüz. Üzü bədr-ü maha düşdü könlümüz. Ta ki, Fəqlullaha düşdü könlümüz, Quş həqiqi, raha düşdü könlümüz. Reklam dəqiqələrinə çıxaq.
Cihan çayları Şırlankanın ən yüksək dağ plantasiyalarından toplanmış çay yarpaqlarından hazırlanıb. Şırlankada emal olunub və qablaşdırılıb. Bu çayın ətri və dadı hər kəsi valeh edir. Cihan çaylarını bir dəfə içən hər zaman içmək istəyəcək. Bu çayların hər bir zövqə, hər kəsin ağız dadına uyğun müxtəlif çeşidləri var. Bergamot ətirli, qara, uzun və incə yarpaqlı cihan çaylarından siz də için və bu zövqü, bu dadı hiss edin. Bəli, Şırlankanın istehsal etdiyi cihan çay bütün mətbəxlərin şahıdır. Artıq dükkanlara gedirik, cihan çayına çox az rast gəlirik. Çünki tələbat çoxdur, hamı cihan çay alır. Çünki hamı istəyir ki, onun əhval rüyəsi gözəl olsun. Qonaqlar üçün pür rəngi çay hamı istəyir ki, süfrəsinin bəzəyi olsun, samavar çayı, yanında mürəbbələr, ondan cihan çayı, hansı qonaq istəməz ki, o cür çaydan Əlbət. İçməsin. Və bugün mən dəyərli qonaqlarım üçün də cihan çayı verdim ki, bax, səhərdən yorulursunuz, 2 saat az deyil, biraz gərginlik yaranır filan, artıq o gərginliyi cihan çayı aradan götürülür. Və bizim bu anda mən deyirəm ki, tolerantlıq və sülh naminə çağırışları ilə heç zaman o məğlubiyyətə düçar olmayan İmaməddin Nəsiminin bu gözəl anında gözəl gün keçiririk. O anda mən deyirəm ki, özünüz bilin, indi bilmirəm necə başlayırsınız, çünki kompozisiyanı siz yaratmışsınız. İndi Abgüldən mi başlayaq? Yəqin ki, bir yerdə deməli başlayacaq. Hə, 15 dəqiqəmiz var, 2 dəqiqədə bizim sujetimiz var. Abgül, elə isə buyurun. Oh!
Səndən ayrı təndə canı neylərəm, tacı təxti, mülkü malı, xanımanı neylərəm, istərəm vəsli cəmalım, ta qılam dərdə dəva, mən sənin bimarınam, özcə davanı neylərəm. Ey müsəlmanlar, bilin kim yar ilə xoşdur cahan, çünki yardan ayrı düşdüm, bu cahanı neylərəm. Çox dualar qılmışam mən xaliqin dərgahinə, kim muradın hasil olmaz, mən duanı neylərəm. Dilbər aydır ey Nəsimi, sabir ol, qılma fəğan, mən bugün səbr eyləsəm, danla fəğanı neylərəm. Gövhər la məkan mənəm,
türlü məkana sığmazam. Ərşilə fərşi kafinun məndə bulundu cümləçün. Kəs sözümü və əhsəm ol, şərhi bəyanə sığmazam. Bidayətim, sən bu nişanla bilməni, bil ki nişanə sığmazam. Kimsə gümanı zənn ilə olmadı həqqi ilə biliş. Həqqi bilən bilir ki mən zənni gümanə sığmazam. Surətə baxı mənini surət içində tanı kim? Cism ilə can mənəm vəli, cism ilə canə sığmazam. Can ilə həm cahan mənəm, dəhr ilə həm zaman mənəm. Gör bu lətifəyi ki mən dəhr-ü zəmanə sığmazam. Zərrə mənəm, günəş mənəm, çar ilə pəncü şeş mənəm. Surəti gör, bəyan ilə, çünki bəyanə sığmazam. Qəyan oldu gəlin, həqqi görün. Həqqi batildən seçin, fərqi görün. Bədrimin üzündəki şəqqi görün, aləmə sığmaz. Ənəl həqqi görün. Hardadır yar ey könül, yar istəmə. Çün vəfa yoxdur, vəfadar istəmə. Dünyada kimdir vəfa var, istəmə. Çün vəfası yox, vəfadar istəmə. Vəfadar istəmə.
təşəkkür edirəm. Çox sağ olun. Hər birinizə dərin təşəkkür edirəm. Bugün gözəl bir gün yaşadıq. Məsləki uğrunda faciəli ölümü böyük şairi ədalətdən dönməzlik simvoluna çevirdi. Bugün gözəl bir Nəsimi günü yaşadıq. Var olun, hər birinizə dərin təşəkkür edirəm. Bax, beləcə, dəyərli tamaşaçılar, 2 saat göz qırpımında başa çatdı. Sağ olun, Allah amanında qalın. Amma rejissorumuzun hazırladığı Nəsimi gününü belə bitirmək yox. Sonda Nəsimi haqqında 2 dəqiqəli sujetimiz var. Elə onun o, ona əzab, cəza verilən an, o dərsini soyan anını da baxaq. Mənsə dəyərli tamaşaçılarımla sağollaşıb. Sığar ki cahan, mən bu cahana sığmazam. Cövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm, şaur ilə pəncüçəş mənəm. Surəti gör bəyan ilə, çünki bəyanə sığmadam. Ərş ilə fərşü kafünun, məndə bulundu cümləçün. Kəs sözünü və əbsən ol, şərhü bəyanə sığmadam. Kimsə cümanı zənn ilə, olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki, mən zənn cümanə sığmazam. Həqqa gəl. Həq məndədir. Həqiqi olan Allah, əgər Allahsansa, bəs rəngin niyə saralır? Bədbəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə, əlbəttə saralar.